Şokolad dadlı desert olmaqla yanaşı, həm də orqanizmə bir çox faydası var. Bu məhsul endorfin və serotonin ifrazını artıraraq əhval-ruhiyyəni yaxşılaşdırır. Maqneziumla zəngin olan tünd şokolad əzələ funksiyaları, sinir keçiriciliyi və enerji istehsalı kimi bir çox bədən funksiyaları üçün vacibdir. Şokoladın tərkibindəki bəzi maddələr bağırsaq sağlamlığını dəstəkləyə və həzmi yaxşılaşdıra bilər. Şokoladlar həz və məmnunluq hissi verir, xoş nostalji anlar yaradır və əhvalımızı qaldırır. Şokoladlarda olan flavonoidlər bədəndə kortizolu, yəni stres hormonunu azaltmaqla təşviş və narahatlığı azaltmağa kömək eləyir. Şokoladların müntəzəm stabil istehlakı ağlı gücləndirir, çünki beyində qan dövranını sürətləndirir.